Cəlilabad rayonunda Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 5-ci grant müsabiqəsində qalib olmuş layihələrin təqdimat mərasimi keçirilib. Reportun Muğan Bürosunun məlumatına görə mərasim rayonun Heydər Əliyev mərkəzində baş tutub. Tədbirdə layihə rəhbərləri, rayon müəllimləri və gənclər iştirak edib. Təqdimat mərasimində ilk öncə gələcəyi kodlaşdıranlar layihəsinin rəhbəri Gülər Bayramova çıxış edərək layihənin məqsədi haqqında ətraflı məlumat verib. Layihəmiz təhsildə inkişaf və innovasiyalar üzrə 5-ci grant müsabiqəsinin qalib layihələrindən biri olan Gələcəyə Kodlaşdıranlar layihəsidir. Layihəmizin məqsədi şagirdlərdə kodlama, proqramlama bacarıqlarını inkişaf etdirmək və onların gələcəyə hazırlanmasını təmin etməkdir. Sonra müasir müəllimin pedaqoji saytı layihəsinin rəhbəri Elçin Abbasov çıxış edərək layihə barədə məlumat verib. Müasir dövrdə müəllimlərimiz yaradıcı təcrübələrini bölüşməkdən ötürü əslində çətinlik çəkirlər. Amma bizim layihənin məqsədi müəllimlərin pedaqoji təcrübələrini, dərs planlarını və şagirdlər üçün hazırladığı tapşırıqları daha tez əlçatan etməkdən ötürü bloq yaratmağını təmin etməkdən ötürü təlimlər təşkil edəcəyik. Təlimlərimiz 3 ay müddətində 30 müəllimin iştirakı ilə baş tutacaq. Həmçinin 3-cü inkişaf üçün intellektual rəqabət oyunları layihəsinin rəhbəri Fariz Rızaev çıxış edib. O da öz layihəsinin məqsədi və nəticələri haqqında danışıb. Layihənin məqsədi şagirdlərimizin intellektual oyunlara cəlb olunması, həmçinin də müəllimlərin intellektual oyunlar üçün lazım olan materialların seçilməsi, sualların seçilməsi. Layihəmiz Cəlilabad rayonunda həyata keçiriləcək. Layihəmizdə şəhid müəllim Turan Rəhimovun xatirəsinə həsr olunmuş intellektual yarışmada keçiriləcəkdir.